Bu ilin yanvar-avqust aylarında Azərbaycanın qeyri-neft ixracı 2020-ci ilin müvafiq dövrü ilə müqayisədə 429 milyon Birləşmiş Ştatlar dolları və ya 37,1% artaraq 1 milyard 585 milyon Birləşmiş Ştatlar dolları təşkil edib. Ötən ilin yanvar-avqust aylarında Azərbaycandan 1 milyard 156 milyon dollarlıq qeyri-neft ixracı gerçəkləşdirilib. Bunu öz Twitter səhifəsində İqtisadiyyat Naziri Mikayıl Cabbarov bildirib. Azərbaycanın qeyri-neft sektorunun ixracı artır. Bu ilin 8 ayında qeyri-neft ixracının dəyəri 1,58 milyard Birləşmiş Ştatlar dollarından çox olub deyə İqtisadiyyat Naziri öz paylaşımında bildirib. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 37,1% artım deməkdir. 2021-ci ilin sonuna qədər qeyri-neft ixracının 2 milyard dolları ötəcəyi proqnozlaşdırılır deyə o bildirib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin dərc etdirdiyi ixrac icmalının sentyabr sayına əsasən 2021-ci ilin ilk 8 ay ərzində Azərbaycanın ixracı 13 milyard Birləşmiş Ştatlar dolları, qeyri-neft sektoru üzrə ixrac isə 1,6 milyard Birləşmiş Ştatlar dolları təşkil edib. Yəni qeyri-neft ixracı 12,3% olub. Bu il dünya bazarında neftin qiymətinin nisbətən yüksək olmasına baxmayaraq, ötən ilin eyni dövrü ilə müqayisədə də ümumi ixracda qeyri-neft sektorunun payı artıb. Ötən il yanvar-avqust aylarında ölkədən 9 milyard 880 milyon dollarlıq ixrac olub ki, bunun da 11,7% yaxud 1 milyard 156 milyon dollarlığı qeyri-neft ixracının payına düşüb. Yenə də 8 aylıq ixracda ənənəvi olaraq öndə olan meyvə-tərəvəz sektoru liderliyi edib. Belə ki, 2021-ci ilin 8 ay ərzində qeyri-neft ixracında meyvə-tərəvəz məhsulları 364,7 milyon Birləşmiş Ştatlar dolları ilə əsas paya malik olub. Lakin avqust ayında müşahidə edilən yeni trend meyvə-tərəvəzi ümumiyyətlə yeyinti məhsullarını arxa plana keçirib. Belə ki, avqust ayı üzrə ixrac 1,6 milyard Birləşmiş Ştatlar dolları təşkil edib. Ay ərzində qeyri-neft sektoru üzrə ixracda artım 95,3% təşkil etməklə 230,4 milyon Birləşmiş Ştatlar dolları olub. 2021-ci ilin avqust ayı ərzində yeyinti məhsulları üzrə ixrac ötən ilin müvafiq ayı ilə müqayisədə 53,1% artaraq 38,3 milyon Birləşmiş Ştatlar dolları, qeyri-yeyinti məhsulları üzrə isə 106,6% artaraq 192,1 milyon Birləşmiş Ştatlar dolları təşkil edib. Yəni, ay ərzində yeyinti məhsullarının ixracı ötən ilin avqust ayı ilə müqayisədə 13 milyon dollar artıb. Amma avqustda qeyri-yeyinti məhsullarının ixracı bir il öncəki avqusta nisbətən təxminən 100 milyon dollar artıb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Departament rəhbəri Nicat Hacızadə Real TV-yə müsahibəsində bunu ixrac məhsullarının çeşidlərindəki şaxələndirmə ilə izah edir. Həm coğrafi diversifikasiya, həm də məhsul diversifikasiyası, yəni çeşidlənmədə biz artım görürük. Xüsusilə qeyd eləmək lazımdır ki, məhsullarımızın tərkib hissəsində aralıq məhsullar, yəni xammal və yarım fabrikatlar, son məhsullar və o cümlədən investisiya yönümlü məhsullar var. Yəni sərmayə yeməli yönümlü istiqamətli məhsullar var. Əsas üstünlük pay ara məhsulların, xammalın payına düşür. Azərbaycan şirkətləri, Azərbaycan ixracatçıları regional və bir sıra daha uzaq məsafəli qlobal bazarlarda təchizat zəncirinin tərkib hissəsinə daxil olublar. Bu, böyük bir əksəriyyəti əhatə eləməsə də bir sıra sahibkarlar daha yaxşı istehsal qabiliyyətinə və daha yaxşı rəqabət qabiliyyətinə malik olan istehsalçılar uzaq və yaxın regional bazarlarda təchizat zəncirində aralıq məhsullarından, xüsusən bura qeyri-yeyinti məhsulları, qara metal və ondan hazırlanan məmulatlar, alüminium və ondan hazırlanan məmulatlarda təchizat zəncirində rol almağa başlayıblar. Aralıq məhsulların ixracı əyalət şəhərlərində, Gəncədə, Daşkəsəndə və ya Sumqayıtda Sovet dövründən ənənəvi sənaye sahələrinə çevrilmiş dəmir-alüminium yarım fabrikatlarının istehsalı ilə bağlıdır. Aralıq məhsul olmalarına baxmayaraq bu məhsulların istehsalı xüsusilə də Gəncə və Daşkəsənin həyatında böyük rol oynayır. Məsələn, bir vaxtlar 6-7 min işçinin çalışdığı Gəncə Gil Torpaq kombinatı alüminium istehsalı üçün yarım xammal olan Gil
büyük torpağı Afrika'dan ithal ettiği boksit ham malından istehsal edir. Daha sonra onu gil torpağ şeklinde ihraç edir. Bu aralık istehsaldan elde edilen əlavə dəyər Gəncədə büyük manipulyativ effekt verir. Fəhlələrin aldığı maaşlar xidmət sektoruna, tikinti və ərzaq sektoruna, ticarətə daxil olaraq büyük canlanma yaradır. Təbii ki, bu istehsaldan son məhsul istehsalına keçilərsə, yaxud Daşkəsəndə çıxarılan alünit filizi əsasında istehsal zənciri qurularsa, Gəncə üçün daha büyük nəticələr verər. Aralıq məhsullar dedikdə, o son məhsulun tərkib hissəsində yer alacaq xam mal və yarım fabrikatlardan söhbət gedir. Təbii ki, bu məhsulların da ixracı bütün dünyanın digər inkişaf etmə ölkələrində də biz müşahidə edə bilirik. Amma son məhsulla müqayisədə aralıq məhsulları rentabilliyi bir qədər aşağı olur. Və aralıq məhsullar digər ölkənin son məhsulunun tərkib hissəsində yer alır və zəncirə qoşulur. Amma buna baxmayaraq, təbii ki, son məhsulun payı ötən illərdən müqayisədə artmaqdadır. Təbii ki, hazır məhsulların sırasında ölkədə yığılan maşın və traktorları, avtomobilləri, kompüterlərin ixracını göstərmək olar. Gəncədə, Neftçalada və Hacıqabulda yığılan avtomobil və traktorlar az da olsa region ölkələrinə də satılır. Azərbaycanın istehsal qabiliyyətində, tərkibində bu məhsulların həm istehsalı azdır, çünki biz məhsulları daha çox ithaldayıq. İstehsal azdır. Ona görə ümumilikdə ixracın tərkibində biz ona daha çox rast gələ bilmirik. Əsas ixracımızın böyük əksəriyyəti aralıq məhsullar, yəni xam mal, yarım fabrikatlar və bir hissəsi də son məhsullara aiddir. Amma hökumət yeni yaratdığı sənaye parklarında iddialı layihələrə imza atır. Yəni, yaxın illərdə Azərbaycan avtomobil qayırma və toxuculuq sektoru üzrə ciddi layihələrə müəllifliyə edə bilər və ölkənin qeyri-neft ixracında qeyri-ərzaq məhsulları lider səviyyəsinə qalxa bilər. Azərbaycanın məqsədi yaxın illərdə avtomobil istehsalı üzrə ciddi və modern istehsal qurmaqdır ki, hazırda bu istiqamətdə qərb investorları ilə danışıqlar aparır. Bu, ölkədə yeni iş yerlərinin açılması ilə yanaşı Azərbaycanın Sovet dövründən yarımçıq qalan avtomobil ölkəsi olmaq arzusunu da çin edə bilər.